canlı canlı bizdeki kimi bir dənə bunu de, qoy bilməyənlər də bilsinlər ki, bu Tural'ın səsidir. 800 metr sonra sağa. Aa. Sən bilmirdin. Aa. Gəl. Aa, orada Tural sənədir. Orada yazılıb Azərbaycan dilində. Şah. Yaşlı danadar var. Oyda, sürətimi azaldırmaq istədim. Üstünə siz açılıyək. Qəzan şəraitini. İkinci yoldan çıxın. Hayda, mən keçən dəfələrdə mən özüm də yazdım öz səsimi. Özüm öz səsimlə idarə edirəm. Biri də var o ləhçə ilə. Hə, mən onu elədim. O mən deyiləm, onu gördüm məşhurlaşdım. Amma mən də ondan qaynaqlanıb elədim bunu.